Ulupat bəy, siz özünüz də iştirak edirdiniz 9 fevral növbədən kənar parlament seçkilərində. Ümumiyyətlə, bu seçkilərin keçirilməsi Azərbaycan üçün bir xeyirli oldu mu? Bilirsiniz, seçkilərin keçirilməsi və dövlət başçısının ondan öncə islahatların start verilməsi ilə bağlı idi. Yəni ki, elə bir islahatların davamı olaraq fikirləşdik ki, əgər Nazirlər Kabinetində islahatlar aparılır, belə deyək, hakimiyyət komandasında islahatlar aparılır və yeni simalar gənclərə üstünlük verilir və fikirləşdik ki, bu parlamentdən buraxılması, növbədən kənar parlament seçkilərinin keçirilməsi və keçmiş deputatlar özləri səs verdilər ki, onlar bugünkü dövr üçün artıq fəaliyyətləri sıfıra bərabərdir, gücləri çatmır və s. kimi. Fikirləşdik ki, bəli, yəqin ki, bu növbədən kənar parlament seçkiləri haradasa qismən demokratik keçəcək, haradasa biraz fəallıq olacaq. Və bu da oldu, yəni seçki dövründə bu kampaniya aparanda, bu həqiqətən də həm vətəndaşların tərəfindən, həm namizədlər və onların komandası tərəfindən çox belə uğurlu kampaniyalar apardılar. Biz izləyirdik digər namizədləri, digər dairələrdə. Vətəndaşlar çox böyük həvəslə iştirak etdilər. Həm birinci mərhələdə bu imza toplama kampaniyasında, həm digər bu seçkilərin görüşlərdə. Amma nəticə oldu ki, necə ki, bir keçən dövrdə seçkilər keçirilmişdi. Nəticə onu göstərdi ki, heç bir şey dəyişikliyi olmadı və belə deyim də, indi hakimiyyətin daxilində əgər iki qruplaşma varsa, yəni islahatçılarla və köhnə komandası desək, elə köhnə komandası bu dəfə də üstünlük əldə etdi. Yenə də icra strukturları vasitəsilə bu seçkilər keçirildi və əsasən bu seçkilər onlar apardılar. Yəni ki, burada hamı düşüb Mərkəzi Seçki Komissiyasının üstünə, amma mən hesab edirəm ki, heç də bu seçkiləri Mərkəzi Seçki Komissiyası keçirməyib. İcra strukturları keçirib, icra başçılar bunu rəhbərlik ediblər və onların tabiçində olan müəllimlər, əsas figurlar olub, figurantlar olub və belə, yəni ki, nəticə göz qabağındadır, kütləvi şəkildə səhvkarlıq olub. Nəinki müşahidəçilərə, məşvərətçilərə, hətta namizədlərin özlərinə belə təzyiqlər olub. Biz sosial şəbəkələrdən izləmişik və hətta polisə də aparılıblar. Ona görə yenidirəm, bu heç də bundan qabaq da qeyd etmişdim ki, yəni ki, bir addım qabağa, iki addım geri olub seçkilər. Polad bəy, əgər ötən illərdən fərqlənməyən bir seçki prosesi keçiriləcəkdirsə, yəni seçkilər saxtalaşdırılacaqdırsa, kimə və nəyə lazım idi bu seçki? Mən bundan qabaq qeyd etdim, yəni yenidirəm, bu bir il bundan qabaq başlayan islahatlar, yəni ki, komandan içərisində, bu hakimiyyət komandasının içərisində, o nəticə etibarilə gətirib bu parlament dəyişməli idi və bu belə də hesablanmışdı ki, yeni parlament, belə deyək, 18-ci ildə keçirilən növbədən kənar prezident seçkiləri və o həmin o islahatların belə deyək, başlayan gün idi. Amma kimə lazım idi? Sözsüz ki, yenidirəm, bu hakimiyyətin özünə lazım idi bu seçkilər. Sadəcə görünür, yeni komandanın üzvləri, bu islahatçıların hələ ki, təcrübə toplanmayıblar və hələ də o, belə deyək, bu proseslərə tam daxil ola bilməyiblər. Və seçkilər yenidə, aydıram öz fikrimə ki, köhnə komanda, köhnə yenidirəm üsulla, yəni ki, icra strukturlar vasitəsilə keçirilib və administrativ resurslar tam necə ki, bundan qabaq keçən seçkilərdə istifadə olunurdu. Eyni qaydada bu dəfə də istifadə olunurdu və nəticə eyni oldu. Mərkəz Seçki Komissiyası 4 dairənin nəticələrini ləğv etdi. Bir çoxlar qeyd edir ki, bu siyasi qərar idi. Heç də orada qanun pozuntuların ciddi şəkildə aşkarlandığına görə bu nəticələr ləğv olmaz. Sizcə necə?
Hesab edirəm ki, nəinki bu 4 dairə, ümumiyyətlə bütün 125 dairə ləğv olunmalı idi. Çünki təkcə orada qanun pozuntuları olmayıb. Digər dairələrdə olub və kifayət qədər də sübutlar da var, faktlar da var. Mətbuat işçiləri də bunu işıqlandırıblar, namizədlərin nümayəndələri də bunu işıqlandırıblar. Sadəcə sözsüz ki, indi adətən belə artıq təcrübəmiz var ki, bu seçkilərdən sonra adətən 4-5 dairəni ləğv edirlər və o görüntü xarakterli belə göstərirlər ki, bəli, biz araşdırmışıq və deməli, qərar vermişik. Amma bu dəfə bu 4 dairədən əlavə, deməli, belə deyək, DSK məntəqə şousu davam edir. Yəni ki, hər bir dairədən bir 10, 5-10 məntəqə seçirlər, ləvlətdirirlər. Sadəcə bu vaxt aparır, vaxt aparan bir belə prosesdir və mən bunu başqa cür qiymətləndirirəm ki, ola bilər ki, hakimiyyət daxilində yenidir bu mübarizə gedir. Ola bilər, hələ ki, razılaşma yoxdur, ümumiyyətlə, bu seçkilərlə bağlı və belə də proses gedir və məntəqə-məntəqə ləğvlətdirirlər, razılığa gəlməyiblər hələ ki. Mən belə başa düşürüm, çünki başqa cür bunun, belə deyək, əsas verir, nəsə bir nəticə çıxartmaq olmur. Amma, səhv etmirəmsə, 29 fevrala qədər artıq bu prosesi yekunlaşdırmalıdır və ondan sonra Konstitusiya Məhkəməsinə göndərilməlidir. Gözləyirik, hər halda mən yenə də bu təkcə bu 4 dairədən yox, bütün 125 dairənin ləğvini gözləyirdim. Çünki kifayət qədər sübutlar var, kifayət qədər video materialları var, namizədlərin əllərində olan protokolları var və qanun pozuntularına bağlı digər materiallar var. Ona görə hesab edirəm ki, təkcə bu 4 dairə yox, bütün ümumilikdə yəni bunun ləğv olunmalı idi. Fuad bəy, sizcə müxalifət bu seçkilərdən hər hansı bir nəticə əldə edə bildi mi? Uğurlu nəticə? Ümumiyyətlə, yox. Mən hesab edirəm ki, müxalifət həm seçki qabağı taktiki addımlar düzgün atmayıb, pərakəndə şəkildə iştirak ediblər bütün parçalar. Hətta vaxtı ilə bir-birlərinin, belə deyək, bir qurumlarda təmsil olunan parçalar heç də birləşib bir blok şəklində getmədilər. Və heç bir nəticə də əldə edə bilmir. İndi 2-2, 3-3, 5-5 belə yığışırlar parçalar, hansısa belə deyək, etirazlarını bildirirlər bu iclaslarda. Amma hesab edirəm ki, heç bir nəticə əldə olunacaq. Çünki vaxt vaxtında bu addımlar atılmalı idi, vaxtında birləşmək lazım idi və birgə kampaniya aparmaq lazım idi. Burada iştirak etdiyimiz və yaxud da ki, digər partiyalar iştirak etdiyi dairələrdə yenidirəm, vaxtı ilə müttəfiq olan partiyalar bir-birinə güzəşdə getmədilər və namizədlərini verdilər. Təəssüf ki, bunu belə baş verdi və hesab edirəm ki, heç bir nəticə də əldə olunmadı, uğur əldə olunmadı və bundan sonra da uğur əldə olunmayacaq.